qətlâm. Sabah Sovet ordusunun hərbi hissələrinin Azərbaycanda törətdiyi 20 yanvar qətliamının 31 ili tamam olur. Dağlıq Qarabağın Ermənistanan birləşdirilməsi cəhdlərinin geniş vüsat aldığı 1987-ci ildən başlayıb. Azərbaycan xalqına qarşı göstərilən hərbi təcavüzlərə hər zaman lazımi cavab verilib. Lakin bir qism insanlar var ki, bizim qəhrəmanlıq tariximizə kölgə salmağa çalışırlar. Bu məxluqlara faktlarla cavab vermək lazımdır. Qonağım tarix elmləri doktoru Nəsiman Yaqubludur. Xoş gəlmisiz Nəsmə mə'əm. Sağ olun. Nəsmə mə'əm, ilk olaraq bunu deyim ki, Google-da axtarış verdiyimiz zaman, misal üçün 20 yanvar tarixini qeyd etdik, orada Vikipediya-da məlumatlar çıxır. Və bu məlumatların zəmin bölməsini elə yetər bəs edir ki, oxuyaq. Artıq burada çox yanlış məlumatlar var, hansı ki, heç bir məlumatlar həqiqəti əks etdirmir. Mən istəyərdim ki, biraz bu haqqda danuşaq. Mən ə, onu qeyd etdim ki, ə, bizim deməli Vikipediya sistemində digər sahələrdə ümumiyyətlə yanlış məlumatlara ə, çox rast gəlmək olur. Hı -hı. Xüsusən də Azərbaycanın tarixi ilə bağlı, Azərbaycan Bəli. tarixində baş verən hadisələrlə bağlı, Azərbaycanın görkəmli şəxsiyyətlərinin həyat və fəaliyyəti, bi bioqrafiyaları ilə bağlı yanlış məlumatlara rast gəlmək olur. Bu bir maraqlı, sistematik bir hala çevrilib. Görünür bu baxıtta da biz ciddi düşünməliyik. O cümlədən 20 yanvar hadisələri ilə bağlı da siz dediniz kimi belə fərqlər mövcuddur, belə hallar mövcuddur. Görünür, biz bu məsələləri ciddi şəkildə nəzarətdə saxlamalıyıq. Həm fərd olaraq tarixçi alimlər kimi, həm də bizim bu sahə üzrə məşğul olan digər qurumlarımız bununla ciddi şəkildə Gəlin, məşğul onda, olmalıdır. Gəlin onda qayıdaq tarixə, 20 yanvar tarixinə və biraz bu haqqda məlumat verək. Qeyd etmək istəyirəm ki, ümumiyyətlə 20 yanvar hadisələrini Azərbaycan xalqının apardığı milli istiqlal mübarizəsindən kənarda götürmək düzgün deyil. Bəzi mənbələr var, bəzi e, deməli istinadlar var ki, 20 yanvar hadisələrini bax bu mübarizədən kənarda təqdim etmək istəyirlər. Çünki bu yanlış bir təqdim etmədir. Sizin dediyiniz kimi artıq 1987-ci ildən başlayaraq, hətta biraz da ondan əvvəl ermənlərin başladığı bu fəaliyyət, üzlənən fəaliyyət, separatçı davranışlar artıq bizim mübarizəmizə də öz mənfi təsirlərini göstərməyə başlayırdı və 20 yanvar hadisələrinin hadisələrinə qədər olan baş verən hadisələrin xronikasına diqqət yetirsəniz görəcəksiniz ki, bu həm də birbaşa şəkildə Qaraqabğ mübarizəsi ilə Azərbaycan xalqının e, apardığı Qaraqabğ mübarizəsi ilədir birbaşa şəkildə əlaqəlidir. E, məsələn diqqət yetirin, ermənilər artıq e, Qaraqabğın Ermestana birləşdirilməsi ilə bağlı qərarlar verməyə başlayır. 1988-ci ilin fevral ayından ermənlər başlayırlar bu qərarlarını verməyə və bu istiqamətdə mitinqlərə, bu istiqamətlərdə özlərinin separatçı hərəkətlərinə, davranışlarına, Azərbaycanlılara qarşı olan e, belə deyə terrorçu hərəkətlərə, eyni zamanda Azərbaycanın kəndlərinə, rayonlarına gedən yolları bağlayırlar. Burdan keçən insanlara qarşı qəddiyyəmlər törədirlər. Bütün bunlar nəticədə gətirir Azərbaycan xalqını özünün etirazlarını bildirməyə. Və 1989-cu ilin avqust ayının 5-ində və 19-unda 500 minindən çox insanın iştirakı ilə mitinqlər keçirilir. Və bu mitinqlərin əsas şüarı nə idi? Bu mitinqlərin əsas şüarı birinci növbədə Azərbaycanın öz suverenliyinə, öz suveren ərazisinə hakim olmaq tələbləri idi. İkinci nə dem ibarət idi? Həmin dövrdə Qarabağda yaradılmış Volski'nin başçılığı etdiyi SSR dövlətini yaratdığı Volski'nin başçılığı etdiyi ə, xüsusi idarə komitəsinin yanlış hərəkətlərinə, yanlış davranışlarına etiraz edildi. Çünki Volski komitəsi Qarabağı deməli o, o dövrdə Azərbaycanla ayırmışdır və burdakı infrastrukturları Ermənistanla birləşdirirdi, əlaqələndirirdi. Burdakı infrastrukturları Rusiyanın müxtəlif zavodları ilə, fabrikləri ilə birbaşa əlaqələndirirdi və bu da cəmiyyətdə ciddi araazıqlar yaranırdı Azərbaycan xalqında. Və bir qədər keçəndən sonra Naxçıvanla Azərbaycan arasında olan Mehri Dərizə dəhlizi bağlandı. Dəmir yolu bağlandı və Naxçıvan blokadaya düşdü. Artıq 89-cu ildir bu hadisələr baş verir. 89-cu ilin dekabrinə doğru bu hadisələr baş verir. Şuşada, Ağdərə bölgəsində çoxlu sayda ermənlər təxribatda törədildilər. İnsanlara güllə atırlar, yaralayırlar, insanları girov götürürlər. O dövrdə çoxlu sayda insanlarımızı dinc insanları girov götürürdülər və bütün bunlar hamısı Azərbaycan xalqında hiddət yaratmağa başladı. Və bu hiddətin nəticəsi də ondan ibarət oldu ki, SSRi dövləti ermənlərin bu separatçı hərəkətlərinin qarşısını almaq əvəzinə boşladı Azərbaycan ərazilərində hərbi komendant saatlar yaratmağa, fövqəladə vəziyyət yaratmağa və s. ki, biz bu vaxta danışacağıq. Və nihayet yanvar hadisələri Bəli. 1990-cı ilin yanvar hadisələri. Biz yanvar hadisələrini, məsəl üçün, əksəriyyət niyə görə elə bir gün kimi qələmə verilir? Yəni yanvar hadisələri təkcə bir gündən kifayətlənmir axı. Yəni ne? bunun da uzun bir tarixi var da, necə ki siz indi başladız bunu bizə söyləyirsiniz. Məsəl üçün biz bilirik həqiqətləri. Mən düşünürəm ki, bu haqqda məlumatlar bol olsa daha yaxşı olmazdı. İndi çox maraqlıdır ki, ə, 20 yanvar hadisələrində həlak olanların sayına baxın. 20 yanvar hadisələrindən sonrakı günlərdə olan insanların, həlak olan insanların sayına baxın. Əgər bu hadisələr 20 yanvarda bitmişdiksə, nə üçün 20 yanvar günündən sonra da 20-dən çox vətəndaşımız qətli edilirildi? Elə Lənkəranda 8-ə qədər bizim vətəndaşımız 20 yanvardan sonra da bunlar hamısı qətli edilirildi. Yəni demək istəyirəm ki, 20 yanvar hadisələri bir gündə baş verən hadisə deyil. 20 yanvar hadisələri Azərbaycan xalqına qarşı düşünülmüş bir qəsdin, bir gününün göstəriciləridir. İndi diqqət yetirin. 1990-cı ilin yanvar ayının 13-ü 16-sı Bakıda müəyyən ixtişaçlar törətməyə cəhd eddilər, müəyyən konfliktlər, ziddiyyətlər yaratmağa cəhd eddilər. Bu da dövlət xüsusi komitəsinin, tərkibcəslik komitəsinin, demək olar ki, birbaşa dəstəyi ilə baş vermişdi. Yanvarın 16-sında hadisələr bitir. Bakıda sakitlikdi, Bakıda heç bir ciddi bir dağıntılar, pozuntular müşahidə edilmir. O dövrdə SSRİ dövlətinin çox səlahiyyətli olan bir nümayəndəsi Yevgeni Primakov Bakıdadır. Bakıya Bakiyə gəlib və bütün hadisələri artıq Primakov nəzarət edir. Və 16-sından Bakıda vəziyyətin sakitləşməsinə baxmayaraq, o tez-tez həm o dövrdə xalq cəfəsinin nümayəndələrlə görüşdə, həm də hökumət nümayəndələrlə görüşdə Bakıda fövqəladə vəziyyətin yaradılacağını, elan ediləcəyini bildirir. Bakıya ordu hissələrinin, Sovet ordusu hissələrinin girəcəyini bildirir. Halbuki Bakıya ordu hissələrinin girməyin ehtiyacı yox idi. Çünki Bakıda SSR-in daxili qoşunlarının kifayət qədər kontingenti vardı və onlar istənilən vəziyyətin qarşısını almaq gücündə idilər. Amma bütün onlara rəğmən Primakov bildirirdi ki, mütləq Sovet ordusu hissələri Bakıya daxil olacaq. İndi çox maraqlıdır. 90-cı ilin yanvar ayının 15-ində SSR Ali Sovet rəisət heyətinin sərəncamı çıxır. Tərəncamda yazılır ki, Dağlıq Qarabağda və ona yaxın olan ərazilərdə fövqəladə vəziyyətin yaradılması. Və Azərbaycan Ali Sovetindən də istənilir ki, Bakıda və onun ətrafında fövqəladə vəziyyət və komendant saatı yaradılsın. Və bu yerinə yetirilmir və belə bir qərar qəbul edilmir. Yəni 20 yanvar hadisələri gecəsi ordu hissələri, ordu hissələri heç bir komendant saatı, fövqəladə vəziyyət elan edilmədən Azərbaycan ərazisinə daxil olurlar yalnız bu daxil olandan sonra kifayət qədər bizim insanlarımız qətli yetirildikdən sonra artıq o dövrdə Bakı şəhərinin komendantı olan Dubnyaq, general Dubnyaqın artıq əmri çıxır ki, Bakıda artıq fövqəladə və, vəziyyət elan edilib, saat 23-dən başlayır, səhər saat 6-ya qədər davam edir və icazəsiz insanlar hərəkət etməsindir. Hələ mən bu məqamı da qeyd etmək istəyirəm ki, kim idi bu Dubnyaq? Həmin Dubnyaq və bir də Bavkov, bu Sovet generalları idi. Bunlar 1986-cı ildə, o dövrdə Almatada, Almatada baş verən qətliamın birbaşa iştirakçıları və təşkilatçıları idilər. Nəsiman xanım, ortada bu qədər faktlar var. Yəni tarix boyu biz bunları bilirik. Niyə görə veb səhifələrdə boşluqlar var bununla bağlı? Bu boşluqlar ondan ibarətdir ki, yəqin ki, bizim qəhrəmanlığımıza kölgə salmaq istəyənlər bu ondan irəli gəlir ki biz kifayət qədər materialları Yəni kimlərə sərf edir bu? Mən bilmirəm. biz kifayət qədər materialları, arxa materiallarını, sənədləri yerləşdirə bilmirik müəyyən aparıcı saytlarda, aparıcı Silinir səhifələrdə. Silinirmi? Yoxsa göstərməli yəni, redaktoru? Mənə elə gəlir ki bu istiqamət bu sahədə bizim özümüzün də günahımız var. Hmm. Sistemli şəkildə işi təşkil etmək lazımdır. İndi fikir verin. Qarabağ adı ilə bağlı. Bu gün artıq Qarabağ məsələsi deyim ki, ə, həll edildi. Biz rayonlarımızı işğaldan azad etmişik, Bəli. amma istinadlar hara gedir? Erməni mənbələrinə. İndi biz həm də gücümüzü qoymalıyıq ki, burada müharibənin uğurlarını başa çatdıraq. Yəni necə? Yəni istinadlar artıq bizim mənbələri olsun. Erməni mənbələri yəni, olmasın. Artıq səvaşın bu tərəfə başlamalıdır. Bəli, səvaşın bu tərəfin başlamalıyıq biz. Bəli. Əslində mətbuatla bağlı qəbul edilən o son qərarlar çox yaxşı qərarlardı. Biz artıq bu sahədə gücləndirməli işimiz ki, yəni bu gün Astor Şehid Press Agentliyi, Frans Press Agentliyi, Reuters Agentliyi Erməni mənbələrindən yox, yəni Azərbaycanla, Qarabağla bağlı xüsusən də bizdən məlumatlar alsınlar. Hələlik bu proses getmir. Bak, bu prosesi biz artıq başlamaalıyıq və son dövrlərdə bu mətbuat agentliyinin yaradılması istiqamətində addımları mən uğurlu hesab edirəm. Ki bu həm də bununla məşğul olmalıdır. İkincisi nəyə keçirəm? İkincisi ona keçirəm ki, bu gün 20 yanvarla da bağlı məsələlər və kifayət qədər mənbələri biz o saytlarda o informasiya və agentliklərə çatdırmalıyıq. Elmi istinadlara çevirməliyik ki, onlar birbaşa bizlə əlaqədədir və bizim mərəfəyimizə uyğun ə, informasiyalar olsun. Və nəhayət keçirən 20 yanvar hadisələrinə. İndi siz diqqət yetirin. 20 yanvar hadisələrində həm həlak olanların tərkibinə diqqət yetirək. Burada qocalar da var. Bəli. Burada uşaqlar da Bəli. var. Bəli. Burada qadınlar da var, burada kişilər də var. Burda müxtəlif millətə məxsus olan insanlar da var. Yəni təkcə azərbaycanlılar deyil ki, rus millətindən olanların özləri də burda vardı, cəlak olmuşdular. Əlbəttə Şəhidlər xiyabanına gəldik. Bəli, Şəhidlər yəni, xiyabanına gəldikdə biz o acı mənzərəni görürük. Bə? İkinci nəyə diqqət yetiririk? Təkcə insanlar qətli yetirilmədi. Burda 200-dən çox insanın evi dağıdıldı, güllə boran edildi. Nə qədər insanlar həbs edildi həmin dövrdə? Həbs edilən insanlar da vardı. İndi bunun bəs qarşısında nə dayanırdı? Qarşısında Azərbaycan xalqının özünün müstəqil olmaq uğrunda apardığı mübarizə. Azərbaycan xalqı öz müstəqilliyinə doğru çox inamla irəliləyirdi və Sovet dövləti, o dövrdə hələ Sovet dövləti mövcud idi, hər vasitə ilə həm də bunun qarşısını almaq, 20 yanvar hadisəsini törədib insanları qorxutmaq idi. Çünki həmin dövrdə fevral ayında artıq gözlənilirdi ki, Azərbaycanda həm də seçkilər keçirilsin və bu seçkilərin bu vəziyyətdə keçirilməsi, yəni 20 yanvar hadisəsi olmamışdan öncə öncəki vəziyyətə deyirəm. Bə keçirilməsi partiya nomenklaturasının və Moskvadan diktanın qarşısını alınan bir parlamentin, Milli Məclisin formalaşmasına gətirib çıxarırdı. Moskva isə qəti şəkildə istəmirdi ki, müstəqil respublikalar bu cür seçkilər keçirib müstəqilləşsinlər. İndi fikirləşin, 1990-cı ilin avqust-sentyabr ayında Azərbaycanda seçkilər keçirildi. Seçkilərdə partiya nomenklaturası o qədər də uğur qazana bilmədi. Düzdür, seçkilərin nəticələri başqa istiqamətə yönəldirdi. Amma xalq artıq özünün müstəqil istiqamətdə keçirildiyi seçkiləri dəstəkləyirdi. Yəni görürsüz bu səbəblərin hamısı birlikdə gətirib 20 yanvar hadisələrinə çıxarırdı. Və nəhayət mən o məqamı da xüsusi olaraq vurğulamaq istəyirəm ki, yəni ermənilər bu hadisələrdə yenə də ciddi rol oynayırdılar. Çünki o dövrdə SSR dövlətinin başçısı olan Mihail Sergeyevic Qarbaçovun ətrafında olan kimlər idi? Qıdlayanlar, şahnazarlayanlar. Bunlar birbaşa şəkildə bu hadisələrin törədilməsinə doğru istiqamətləndirirdilər. Çünki bu hadisələrə qədər SSRİ dövlətinin birinci, yəni törətdiyi hadisə, bayaq mən dedim, Alma-Ata hadisələri olmuşdu. Hı -hı. Qazaxıstanda Alma-Ata hadisələri. Çünki ıı, Qarbaçov hakimiyyətə gələndən sonra yenidən qurmə və aşkarlığı ç elan etmişdi və birinci buna etiraz edənlər Qazaxstanda hakimiyyətin dəyişdirilməsi, orada qazax millətindən olan e, deməli e, şəxsin Kunayevin vəzifədən götürülüb, rus millətindən olan Kolbinin ora vəzifəyə gətirilməsi 1986-cı ildə dekabr ayının 16-sı 17-sində Qazax millətinin etirazına səbəb olmuşdu və orada çoxlu sayda 100-dən çox qazax tələbəsini gülləmişdilər, güllələmişdilər. Buna etiraz əlaməti olaraq. Sonra Pirbaltikada başladı hadisələr. Mən 20 yanvarıqdır doğru gəlirəm. Bəli, Sonra Pirbaltikada hadisələr başladı. Pirbaltikada hadisələr tam başqa istiqamətdə getdi. Hətta tanklar Pirvaltkanın düz mərkəzinə yaxınlaşdığı bir vaxtda yenə də Pirvaltka xalqı, xalqı öz azadlıq mübarizəsindən geri çəkilmədi. Sonrakı hadisələrə diqqət yetirin. Artıq 20 yanvarda e, SSR dövləti başa düşdü ki, daha ciddi cəza elementlərinə, üsullarını əl atmaq lazımdır. Həmin cəza usulu da 90-cı ildə yanvarın 19-dən 20-sinə keçən gecə bizim dinc insanlarımızı qüllələmək, qətldə yetirmək oldu ki, bunun acı nəticəsi sonradan elə təxminən bir il sonra SSRİ dövlətinin dağılmasına gətirib çıxartdı. Və qeyd etmək istəyirəm ki, 20 yanvar hadisələrinin məna və əhəmiyyəti də böyük oldu. Allah orada ölen bütün insanlarımıza rəhmət etsin. Ancaq bu hadisə işsiz ötüşmədi. Bu hadisə digər xalqların da mübarizəsini alovlandırdı. Və nəticədə 1990-cı ildə ə, artıq ə, bu hadisələr 91-ci ildə SSRİ dövlətinin çökməsinə və artıq bu xalqların müstəqil olmasına və bizim də 91-ci ilin oktyabr ayında müstəqillik aktını qəbul etməyimizə və Azərbaycanın müstəqil bir dövlət olduğunu dünya dövlətlərinə elan etməyimizə gətirib çıxartdı. Yəni bu mübarizə issiz keçmədi. Amma 20 yanvarda bizim çoxlu günahsız insanlarımız şəhid oldu ki, biz hər il 20 yanvarda şəhidlər xiyabanına gedirik, onların qəbrini ziyarət edirik və mənim yadımdadır ki, mən onların dəfn edilməsi hadisəsində iştirak etdim. Qəbrlərinin qazılmasında mən yadımdadır ki, mən də orada idim. Və o qəbrləri qazanda, o şəhidlərimiz üçün qəbrləri qazanda o torpaqdan sümüklər çıxdı. İndi bizim tanınmış şairimiz Sabir Üstəmxanlı ilə Sabir Sultanxanlı da orada idi. Sabir Sultanxanlı dedi ki, görürsüzmü? Bu 1918-ci ilin 31 martında burada dəfn edilmiş insanların sümükləridir. Ki biz orada o məzaristanlıqda indi 20 yanvar şəhidlərini dəfn edirik. Yəni bu çox acınacaqla bir mənzərə idi. Ərbət. Yəni ki, o vaxt da mübarizə aparmışdı insanlarımız, dinc insanlarımız həlak edilmişdi, həlak olmuşdu. Bu gün də orada bizim dinc insanlarımızı biz dəfn edirdik ki, indi hər gəlir ki, ora və onların məzarlarını ziyarət edirik. Yəni 20 yanvar hadisələrinə mən belə yanaşıram ki, bu bizim azadlıq mübarizəmizin bir nəticəsi idi. Təəssüflər olsun ki, biz kompüterdə daxil olanda bu haqqda məlumatlar almaq istəyəndə, amma orada çox yanlış məlumatlar narastaşırıq. Sanki belə çıxır ki, bütün bu məsələlərin başında elə biz özümüz dururuq. Biz özümüzə qarşı hansısa bir savaşlar açırıq. Biz özümüz özümüzlə vururuq. Yəni birbaşamı bu qədərmi çətindir bu veb səhifələri ölkənin tarixi hadisələri ilə bağlı nəzarətə götürüb onunla bağlı birbaşa da ciddi bunların üzərində işləmək? Mən o fikrə bir də qaydıram ki, biz ıı, Qarabağda bu uğurlu ıı, zəfərimizi qazanandan sonra rayonlarımızı işğaldan azad edəndən sonra Qarabağ mübarizəsinin ikinci bir mərhələsi başlayır. Bu da informasiya savaşıdır. Yəni bu gün informasiya savaşında ermənilər bütün gücləri ilə, bütün vasitələri ilə bizim bütün tariximizi ləkələməyə çalışsınlar. İstər 20 yanvar hadisələri olsun, istər indi Xocalı hadisəsinə diqqət yetirin. Xocalıda ondan da betər işlər görürlər bizim əleyhimizə. Az qala Xocalıda o qətli yetirənləri ermənilər kimi təqdim edirlər dünya ictimaiyyətinə. Yəni biz buna hazırlaşmalıyıq. Yəni biz bilirik ki, Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin rəsmi səhifəsi var. Əgər biz birbaşa da haqlı, dolğun bir məlumat istəyiriksə, dəqiq məlumat istəyiriksə, biz girib o səhifədən alırıq. Amma çox insanlar var ki, elə əcnəbilərdən gedir, xarici ölkələrdə olan, yəni xarici vətəndaşlardan gedir ki, onlar Azərbaycan Respublikasının Müdafiə Nazirliyinin səhifəsinə girib baxmırlar. Yəni bunu düşünmürlər. Hı. Onlar sadəcə olaraq veb səhifədə otururlar, yazırlar, məsəl üçün 20 Azərbaycan 20 yanvar. Məsəl üçün Azərbaycan Dağlı Qarabağ. Məsəl üçün də bizim bu 44 gün verdiyimiz savaş. Bununla bağlı məlumatlar yazanda görün nə qədər səhv yanlış məlumatlar çıxır. Mən o, o fikirdirəm ki, yəni bu ə, ə, bizim bu rayonların işğaldan azad edilməsi bizim bu matəm günlərinin sayını azaldı. Yəni həmişə yığışırdıq Şuşanın işğalı günü yoxurduq Laçının, Zəngilanın, Qubadlının. İndi Allahaməşşükür ki, bu günlər çı çıxdı, çıxdı, uzaqlaşdı bizdən. Bəli. Bunlar qələbə günü Bəli. kimi qeyd olunacaq. İndi qalanları, qalanlarçı var, qalanlar uğrunda biz dünya iqtisadiyyatına obyektiv informasiya və məlumatlar çatdırmalıyıq. O qalanlardan da ən böyüğü, ən birincisi bütün SSRi dövlətini lərzəyə gətirmişi 20 yanvar hadisəsidir. Bəli. 20 yanvar hadisəsi mən bir daha qeyd etmək istəyirəm. Yalnız Azərbaycan xalqının belə deyək, azadlıq uğrunda aparılan mübarizənin bir günü deyil, həm də SSRX-in xaqlarının Sovet imperiyasını dağıtmaq uğrunda apardığı mübarizənin bir tərkib hissəsidir. Ona görə də bu günü biz olduqca e, faqlarla, sənətlərlə dünya ictimaiyyətinə çatdırmalıyıq ki, Azərbaycan xalqı yalnız öz azadlığı uğrunda yox, həm də Sovet imperiyasının dağılıb digər xaqlarında azadlığa çatması uğrunda apardığım mübarizənin bir tərkib hissəsidir. Fərd olaraq hər bir vətəndaş, Nəsimə müəllim, bununla mübarizə apala, apara bilər, amma tək əldən səs çıxmaz. Düzdürmü? Məsələn, mən oturub hansısa bir veb səhifədə yanlış bir məlumat görürəmsə, tutaq məsələ Vikipediya-dakı bu 20 yanvarla bağlı zəmin hissəsini deyək. Orda verir də ki, redaktə edə bilərsiz. Tamam, mən bunu sildim, orada dərhal da həqiqəti əks etdirən məlumatlar yerləşdirdim. Bu məlumatdan nə qədər adam yararlanacaq? Dərhal bunu Hansısə bir erməni, hansısə bir Azərbaycan Azərbaycanı sevməyən, Azərbaycanın heç bir tarixi hadisəsini uğur deyil də əksinə kölgə salmaq istəyən insanlar çox asanca da mənim kimi girib, 2 saat sonra, 2 gün sonra, 2 ay sonra onların redaktə edib yenə də öz bildiyi məlumatları ora yerləşdirəcək. Ona görə də mən düşünürəm ki, bu təkcə fərdi vətəndaşın məsələsi deyil, yəni biz bu işi nöqtəsindən tək tək gələ bilməyəcək də. Bu ciddi nəzarətə götürülməlidir. Bu ildə bir dəfə yoxlanılmamalıdır. İldə bir dəfə nəzarət olunmamalıdır. Mən düşünürəm ki, yaxşı, əgər biz Vikipediya və başqa veb səhifələrdə də biz bunların araslaşırıq axı. Biz e, düşünürəm ki, burada bizim Elmər Akademiyasından tarix institutu var. Bu tarix institutu birbaşa bu işinə məsul olmalıdır və bir də bizim müxtəlif qurumlar var. B Həm də qeyrihökumət təşkilatları, qurumlar var. Onların da birbaşa vəzifəsinə çevrilməli ki, bu saytlarımızı, informasiyanı, Vikpediyaları ciddi şəkildə nəzarətdə saxlamaq, yeniləşdirmək. Də. Bir də görürsən ki, məlumatlar olduqca köhnədir. Bu məlumatların yeniləşməsinə diqqət yetirmək lazımdır. 20 yanvar hadisələri ilə bağlı sonradan nə qədər yeni məlumatlar çıxdı ortalığa, onları daxil etmək lazımdır ora. Yenilənməlidir. Onlar, bəli, yenilənməlidir. Daimi informasiyalar, məsələn, mən bir neçə faktlar bilirəm ki, hətta o faktlar araşdırılıb başa çatmayıb. Məsələn, səhiyyə nazirli məlumatları 20 yanvar hadisələrində. Mənə bir nəfər səhiyyə işçisi danışdı ki, hələ də o məlumatlar istintaqdan götürülüb sistem taxtdan götürülüb. Geniş oxucu kütləsinə çatdırılmır. Təqdim olunur. Məsələn, bu gün nə üçün onlar saxlanılır sistem taxtda və geniş ictimaiyyətə çatdırılmır? Mən bir də elə burdan elan edirəm. Həmin dövrdə bizim Səhiyyə Nazirliyin məlumatları xahiş edirəm verilsin tədqiqatçılara, verilsin 20 yanvar hadisələri ilə bağlı araşdırma aparanlara və nəhayət ictimaiyyətə çatdırılsın. Bəli, çox sağ olun. Elə bax bu verişimizdən mən bunu səsləndirirəm və mən bilirəm ki, belə məlumatlar var ki, hələ də qapalı saxlanılır bəli belə şeylər də var, bəli. Təşəkkür edirəm Nəsiman xanım. Qeyd etdim ki, qonağımız tarix elmləri doktoru Nəsiman Yaqublovu idi. Təbii ki, biz ə, ümumiyyətlə Azərbaycan tarixinə kölgə salan insanlar, yəni bu təşəbbüsdə olan insanlarla bağlı söhbət etdik. E, yeri gəlmişkən hər il yanvarın 20-sində Bakı vaxtıyla saat 12:00-da Azərbaycanın bütün ərazisində 20 yanvar şəhidlərinin xatirəsi 1 dəqiqəlik sükutla yad olunur. Gəmlərdən, avtomobillərdən və qatarlardan səs siqnalı verilir. Hüznün əlaməti olaraq dövlət bayraqları endirilir. Allah 20 yanvar şəhidlərinə rəhmət eləsin və mən düşünürəm ki, elə vətəndaşlarımız tək-tək olaraq da eyni zamanda da sadaladığınız qurumlar mütləq və mütləq bu işlə ciddi məşğul olmalıdırlar. Təşəkkür edirəm, sağ olun. sağ olun, gözünüz realda olsun.